Binəqədi rayonu ərazisində yerləşən restoranların birinin həyətində Ruslan Həsənova məxsus olan avtomobilin şüşəsi sındırılıb və zərər çəkmiş bu barədə polisə məlumat verərək bildirib ki, maşında olan və dəyəri 3500 manat olan 4 ədəd gödəkçə də oğurlanıb. Avtomobil salonunda yerləşən 2 ədəd hər biri 250 manat dəyərində olan Cerruti markalı canlıq və 2 ədəd hər biri 1500 manat dəyərində olan Emiliano Zapata markalı gödəkçəni oğurlayaraq hadisə yerindən uzaqlaşmışlar. Binəqədi rayon polis idarəsinin cinayət axtarış şöbəsi və 5-ci polis bölməsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən hadisəni törətməkdə şübhəli bilinən əvvəllər məhkum olmuşlar Hacıqabul rayon sakini Şamil Əliyev və Qubadlı rayonunda qeydiyyatda olan Amil Həsənov saxlanılıblar. Onlar ifadələrində törətdikləri oğurluq hadisəsini etiraf ediblər. Kinə qutqa məndə idi. İçində 20 nəfər var, onu deyildi işçilə. Sındırdım, götürdüm şeyi, maşinla. Veşirka var idi, veşirkanın üstündə 2 dənə qurtqa idi. 2 dənə gödəkçə qurtqa, biri koca qurtqa idi, biri də kaşmir gödəkçə. 2 dənə də canlıq idi. Götürdüm, çıxdım, getdim. Bir dənəsini verdim, dərman içdiyim yerdə oğlan var, verdim ona onu satmaq məqsədi ilə. Faktla bağlı Binəqədi rayon polis idarəsinin istintaq şöbəsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.